fikir ver. Dostluğuna el şatan olup da zirve. Dede baba bu kohuma değil mi fikir ver. Dostluğuna el şatan olup da zirve. Kız verip biz kız alırız, kirveni kardeş sanırız. Bazen hiç kuda olmur ebedi. Bilirim ebedi yalnız kirveni. Kız verip biz kız alırız, kirveni kardeş sanırız. Bazen hiç kuda olmur ebedi. Bilirim ebedi yalnız kirveni. Bilirim ebedi yalnız kirveni.
Şükür olsun bu gözel gün yetişip gülbanamız seçip hakkın yolunu esir müselman olacak. Derinler keseceğim ben göğüyüp bey olacağım. Dolanıp her tarafı özüme bir yar tapacağım. Elli bası ne güzel yaraşır balamın boyuna. Gün gele babası neresi gele büyük toyuna. Ay dayısı emsi halası birisi oynar. Bak gelir yığışarık bu balamın büyük toyuna. Elli bası ne güzel yaraşır balamın boyuna. Gün gele babası neresi gele büyük toyuna. Dayısı, emisi, halası, birisi oyna. Bak gelen yığışarık bu balanın büyük toyuna. Atanın fukarısan gözü sen ananın. Nenenin meleği sen sözü sen babanın. Atanın fukarısan gözü sen ananın. Nenenin meleği sen sözü sen babanın. Eyli bası ne güzel yaraşır balamın boyuna. Gele babası nenesi gele büyük toyuna. Ay dayısı emsi halası birisi oyna. Bak gelir yığışarık bu balanın büyük toyuna. Beyli bası ne güzel yaraşır balanın boyuna. Gün gele babası nenesi gele büyük toyuna. Ay dayısı emsi halası birisi oyna. Bak gelir yığışarık bu balanın büyük toyuna.
Sultanım bu garsan gözü sevanın. Nenenin neleysen sözü sen babanın. Atanın bu garsan gözü sevanın. Nenenin neleysen sözü sen babanın. Kirbana doyasınlar, oynayıp duymasınlar, kirbana doyasınlar, oynayıp duymasınlar, kirbana.
qardaşları, bacıları, aziz kirbalar, aziz yararlar. Sizlərin hər birini Qabal Pişanlıq Sarayında İbrahim qardaşı olan gözəl övladı Elnur bəyin sünnət toy qarşısında salamlayıram. Hər birinizə ailənin adından xoş gəldiniz deyirəm. Arzu edirəm hər birinizin subaylarına, körpələrinə bu gözəl günlərdən paylaşdın və bu toy qarşısını açıq yan edirik. Bugün gözəl bir günə, gözəl bir məqama, gözəl bir ana yığışmışıq. Bugün balaca, gözəl bir balanın müsəlman aləminə qədəm qoyan bir günün iştirakçı hər birimiz. Bugün hər birimiz Elnur balaya xoşbəxtlik arzulayırıq. Arz edirik ki, büyüsün, öz ata-anasına, öz soy kökünə, öz yerinə olmasına layiqli bir övlad olsun. Və gün o gün olsun ki, elə belə gözəl bir məzlərin birində Elnur balanı ağ örpəyli bir gəlinlə bundan səyləşdirsinlər. Bugün Elnur balaya xoşbəxtlik, saadət dolu bir ömür gün arzulayırıq. Və məclisimizin gediş haqqında balaca bir araş verəcəyim ki, bugünkü bu gözəl toy məclisinin aparıcı sənətkarları Fərmana rəhbəri ilə onun elan ansamblıdır. Ansamblın bütün üzvlərini salamlayıram və ansamblın gücünü, qüvvətini hər birimiz bilirik ki, bugün gözəl bir toy məclisinin iştirakçısı olacaq. Bugün bu gözəl toy məclisinin çəkilişlərini yadaşlara götürən operatorlarımıza Sərmərə Hümmətə təşəkkür edirəm. Tovir səslərinə oruç başda olmaqla sağ ol deyirəm. Və bu gözəl sarayı bizlərin öhdəsində verdiyi üçün Sabirə təşəkkür edirəm. Sizlərə isə gözəl istirahət arzulayıram. Və buyurun Fərman, Misalə xanım. Təbriklərinizi təbii ki və sonra gözəl musiqi ilə, gözəl nəğmə ilə məclisimizin bir adı gözəl olur. Çox sağ ol Əliyyət müəllim, var olasınız. Biz də bu böyrəyə gəlmişik. Bugün İmran qardaşımızın, Kəmalə bacının ən gözəl günlərindən biridir. Ürəklərində gəzdirdikdir, balalar üçün o acılarının kin olan günüdür. Bu gözəl münasibətlə, bu balaca, kiçik toy münasibətlə onları təbrik edirəm. Günə gün olsun siz demiş, böyük toyun görə bütün qohum, bütün əqraba, bütün ellərimiz təbii ki, kirvələr də başda olmaq şərti ilə. Elnur balamızı təbrik edirik. Günə gün olsun. İndi yanında bir bacı əyləşib balaca. Günlərin bir günə kimsə onun yanında bu balaca balanın öz xanımı oturmuş olsun. O günlər Allahdan arz edək. Və hamıza yaxşı istirahat arzulayaq. Gəlin belə dəyək də. Görürsəm, bu zal hamısı dolu olanda bir balaca bəyimizin ya bəy gəlinin şərəfinə alınış dərində görürsən, uğurlar kürultulanır, sirkələnir. İndi biz bunu hiss elətdirməyək ki, bu sünnət oydur. Balaca balamızın şərəfinə, bu gözəl günün şərəfinə bir yaxşı almış edək, bir ürəkdən almış edək. Əsələm, bu başlayın. Qoy bu almışlar bəyimizin həmişə qəlbində, ürəyində yaşamış olsun. Sana bu təbriklərlə, onun üçün mahnı fiyatlar. İnşallah, hayatınız xeyir olsun, əziz ellərimiz, hoş gördüm hər birimizin. Bu gözəl günün münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Çünki daha bir körpəmiz, daha bir igidimiz müsəlman aləminə qədəm qoyur. İnşallah, dövlətimizə, el-obamıza, xalqımıza layiqli bir evlad kimi yetişər, harada olmasına baxmayaraq, kəndimizi, xalqımızı layiqicə təmsil edən evladlar olar. Allah onu böyük kişi eləsin, bol dillərin gözəlində olsun. Amin. Bütün körpələrə, oğul qolları, bu onun qadarına ona əsq olsun inşallah. Həm tərəhlə. Və var olsun. Əliyyət müəllim, görsən, kirbəni toyun ortasında, ya toyun sonuna ona yaxın təqdim edirlər. Amma çox cəhəmət var, xalqımız da bilmir kirbə kimdir. Faik kirbə harada yaşıb? Faik olmaq və yaxşı duram. Eləmi, ha. Bak, sizə təbrik edirəm. Günə gün olsun, Elnur balanın böyük toyunda siz iştirak edəsiniz. Deyil, hökmü Peyğəmbərdən qanı bayırlar. Qohumluq qanıdır, qanı kirvənin.
gəlin ağzı eyləyək, ey əhlidirlər, ey gözəl insanlar, həmişə sağ olsun, canım kirlərim. Orada çox sağ ol. Sizi elə belə burada təkrib eləməlim. Çünki mən də bilirim, biz də qohum qardaşlar, harada görəndə həm bu tərəfdən, həm bu tərəfdən biz yaxşı görüşə bilərik. Deməli, fərmanmalım, Kirvə mənim bacıoğludur. Sünəti olanda İmran da qardaş oldu, həm oğlun oğludur. Yəni, bu qohumlar biraz da qohumlaşlar, biraz yaxınlaşlar. Bu yolda uğurlar arzulayıram bacıoğlu. Sizlərə can sağlamıram, çox sağ olun. Aparıb gətirəndən yox. Görüb götürəndən olsun. Görüb götürəndən olsun. Amin. Onu bir kütlətdə tərif edək. Oh,
Türkiye'de Türkiye bası varsa oradan gelsin. Sizlere can sağlığına vuruyor. Sizlerin isteği sağ hoş hissiyatı halidir. Böyle. Bizler hemşe hansısa bir işi görende elbette aksaklılardan, ağbırçaklardan meslehet alalım. Çünkü biz geçmişi yanımıza salmasa gelecek bizi topa tüfenge tutar. Hem de ki aksakallardan söhbət düşende bir ibrətamiz kəlam demesen olmur. Elə bil ki şah kızını, tərdəyi ismətdən çıxar, aləmə gün salıb, gün ki zülmətdən çıxar. Çalış ki nə bu dünyada əməyin zayi olmasın, axtararsan halal çörək işdə zəhmətdən çıxar. Qocalarsan vaxtın keçər yaxşı pis seçincə sən, badəyə də olma, ümit doldurub içincə sən, yediyinə mənəm demə, boğazdan keçincə sən, düşər ağzından torpağa tikə qismətdən çıxar. Lazım gəlməz bir adama iki yol nəsihət demək, minarədə cöyüz durmaz, qayıya neylər külək, insanı hörmətdən salar biraz da artıq yemək, gəyirərsən kəhli yazar, xörək ləzətdən çıxar. Molla Əhməd sakit otur, hər deyilənə baxmasan, dayan gidən dərya tək, çay tək çoşub axmasan, cəhd deyilə, ara vurma, nə də könül yıxmasan, yaxşılıq yaxşı doğar, hörmət hörmətdən çıxar. Bugün babalara, nənələrə, hər birlərə can sağlıq arzulurum. Amma dünya gəlimli, gedimli dünyadır. Babalarımdan Vahid babası, Oruz babası dünyasını çox erkən dəyişir. Bugün onların ruhu şaddır, onlara cənnət məkan arzulurum. Amma hələ yaşamağa dəyər, burada iştirak eləyən nənələrə, babalara, hər bilərə gözünüz aydın olsun deyirik. Bugün Urviya nənəsinə, tamam nənəsinə gözünüz aydın olsun deyirik. Eləcə də böyük babalarından Alxan baba iştirak eləyir, ona can sağlığı arzulurum. İndi Fəhrət babası, Bəhrəm babası, özür edən Həsən Bulu babası üzürlü səhvətdən burada iştirak eləyə bilmədilər. Eləcə də Allah verdi babasına gözünüz aydın olsun deyirik. Akif babasına, Ramazan babasına, Rövşənə, Sabir babasına, Telmana, Natiqə, eləcə də Məzahir babasına, Cüməliyə can sağlığı arzulayırıq. Nənələrinin hər birlərinə, böyük nənələrinə, Göyçə nənəsinə can sağlığı arzulayırıq. Fatı nənəsinə, Şikəstəyə, Gülçöhrəyə, Gülgəzə, Yetərə, Minayə, Çəmən nənəsinə, Rəfiqəyə, Frəngizə, Qələmzər nənəsinə, eləcə də Sevdə nənəsinə, Səlimi nənəsinə gözünüz aydın olsun deyirik. Və adlarını çəkə bilmədiyimiz özünü Elnur balaya, baba nənə sayan, hər bir kəsə gözün aydın olsun deyirik. Alxanəm, yaxın gəlin xayiş edirəm. Gəlin, o cümlədən nənələr haradadır, Urquya tıran tamam yaxın gəlsinlər. Göyçəkənə harada eləşəsin bura. Və bütün adlarını çəkdiyim və çəkə bilmədiyim babalar nənələr, yaxın gəlin. Can sağlığa arzulayırıq. Ana
bir nənələr hanıdır. Mən çoxlu sayda nənələr adı çəkdim. Xahiş edirəm yaxın gəlsin hər. Arvet gözünüz aydın olsun. Səhəmi nənəsi Gözəl Toy Bəzinə Tifisdən gəlib. Orxan baba ilə birlikdə sizlərə can sağlam arzulayırıq. Buyur Orxan əmi. Mən deyirəm, mübarək olsun. Həmişə bax belə xeyir işlər olsun. Bax belə yaxşı, yaxşı toy xeyir iş həmişə olsun. Mübarək olsun deyirəm. Gözün yetmiş olsun bilmiyorum. Ne yapıyor? Sen de olsun. Ne yapıyorsun? Oy büyük mü? Gel görüm ha, ay Fatma Mehmet'e. Göyçen hemen yok mu burada? Gel görüm, yakın gelin hemen. Biraz ben yakın durayım. Tebrik ederim. Gəlgərin baba, yaxın gəl. Gözünüz ağır olsun. Bu yıl olsun, həmişə xeyş olsun. Həmişə belə qazanırlar, həmişə xeyş olsun. Çox sağ olun, bütün babalanırlar. Hər birinizə dediklərdə gözünüz aydın olsun. Gözün bir musiqi.
gənclərin hər birinə can sağlığı arz edirəm. Bəli. Məclisimizin başlanacağından fərman bir ifadə işlətdi ki, bugün bu gənc ailənin ilk xeyir işidir. Doğrudan da mən illərlə ürəklərində gəldikləri bir arzu reallaşır üçün olur fərman. Bugün hər birimiz İmran qardaşı olan Kemala xanıma gözün aydın olsun deyirik. Onların bu gənc ailənin ən müqəddəs arzularından biri bugün reallaşır üçün olur. Bugün onları ünvanlarının kiçik toy bacını qururlar. Qoy gün o gün olsun, eli obanı övladlarının böyük toy bacına cəmləşdirsinlər. İmran haradadır? Aymıran, yaxın gəl buraya. Kemal'a sen de yaxın gəl kızım, yaxın gəl buraya. Bugün sizler için çok önemli, güzel bir gündür. Sizlere can sağlığı arzuluyorum. Gənc ailəsiniz. Ve bu sizin hayatınızda ilk xeyir işdir. Qoy qalan arzularınız reallaşsın, çin olsun. Bugün eli obanı oğlunuzun kiçik toyasına cəmləşdirmişsiniz. Gün o gün olsun onun böyük toyuna, bu qız balanın böyük toyuna eli obanı cəmləşdirəsiniz. Bütün arzularınızın çin olmasını istəyirəm. Və indi o vaxtına qədər də siz o qaynatalı, qaynanalı həddinə dolacaqsınız. Gün o gün olsun Elnur balanı ağ örpəkli gəlirlə əyləşdirəsiniz. Gözünüz aydın olsun deyirəm sizə. Və indi siz bir ata-analıq borcunu yerinə yetirməklə bərabər istəyirəm ki, həm qonaqlarınıza xoş qalınız eləyəsiniz, həm də balanıza o gələcək bir xeyir dua verəsiniz ki, o bu həyatda böyüdükcə sizlərin xeyir duası onun üzərində olsun. Bütün qonaqlara xoş qalınız eləyəm. Onun arasında belə xeyir kismət olacaq. Elmin balaya da İnşallah, əlbəttə gün o gün olacaq ki, siz bəli, eli obanı cəmləşdirib, qonu əqrəbanı iştirakı ilə Elnur balaya gözəl bir toy bəlçi vuracaqsınız. Haydi fərman, gözəl bir musiqi bu ata-ana üçün. İnşallah, musiqi də olacaq, hər şey də olacaq. İmran təbrik edirəm, Kəməli bacım təbrik edirəm. Mənə gözünüzün qabağında bu çubuğu bana böyüsün, boya başa çatsın. Günlərin bir günə qohum qardaşı da ətrafınıza toplaşdırın. Kiminsə qapısını duk, duk, duk elçi adından döyəsiniz. O günlər də Allahın acı eləyir. Bu ata niyə dağılmış qalmır dərsin, elə mi? Ata nə bu gözəl gün almışlamaq lazımdır ki? Var olun, işlərləriniz var olsun. Belə səyini atalar əks edir. Qohumlarına nə xahişimiz oldu ki, atanalı meydanına tək qoymasınlar, rəqsə köməkli eləsinlər. Siz də gəlin şəhərlə, bütün qohum qardaş bir yeşərləməni məclisimiz daha yaxşı keçirdiniz. Gülüm mənim, mənim olsan belə,